Goranboy rayon icra hakimiyyətinin Goranboy şəhəri, Cəfər Cabbarlı, Rövşən Mustafayev, Yahuzər Bayramov, Səlahəddin Civəzadə, Rəsul Rıza küçələrində, eləcə də Heydər Əliyev prospektində Goranboy rayon löyfəsinin tikintisində, Şəhidlər Xiyabanı və Heydər Əliyev mərkəzinin qarşısında abadlıq işləri ilə bağlı elan etdiyi tender başa çatıb. Bu barədə 32 gün az saytı məlumat yayıb. Saytın məlumatına görə tenderin qalibi Göygöl tikinti məhdum məhsul cəmiyyət olub. Tərəflər arasında 365 min manatlıq müqavilə bağlanıb. Bildirilir ki, nizamnama kapitalı 10 azeyn olan Göygöl tikinti məhdum məhsul cəmiyyəti qanunu təmsilcisi Anar Tağıyev Əhmədoğludur. Xatırladaq ki, Goranboy rayon icra hakimiyyətinin başçısı isə Məhərrəm Quliyevdir.